Salam, hər vaxtınız xeyir olsun. Biz hal-hazırda Bərdə şəhərindəyik. Bərdə şəhərində gözəl əl işlərinə malik olan Telman babamızın əl işləridir bu. Gördüyünüz kimi mən sizə təqdim edirəm. Baxın, baxın, öz əl işləridir. Əl rəsimdir, gözəl rəsimlər çəkir. Bu onun yeni rəsmidir. Telman babamızın gözəl rəsimləri. Baxın, görün, əl işlərinə baxın və qiymətinizi verin. Hal-hazırda babam iş başındadır. Buyurun. Bu babamın öz rəsmidir. Görün. Rumka əlində, həmişə rumka əlində olub babamın. Babam həmişə, həmişə... Babam özü, bax, budur, gördüyünüz kimi babam hal-hazırda özəl qabiliyyəti ilə işləyir. Baxın, öz əl işləridir, yəni öz rəsmidir. Görün, Telman babamın nə gözəl əl qabiliyyəti var. Bax, bu da bunun rəngləri, fırçaları. Baxın, babamın təzə yeni işlədiyi əl işidir. Babam işləyir hal-hazırda, iş başındadır, internetdən baxır. Hər adamın işi deyil ki, internetdən baxa-baxa o rəsmini yarada. Baxın, görün. Görürsünüz, bax, bu da Telman babam özüdür. Baba, neçənci ildən bu işlə məşğulsan? Demək olar ki, 80-ci ildən. 80-ci ildən Telman baba bu işlə məşğuldur. Görün, necə gözəl rəsimlər yaradır. Görün, bu özünün, bu onun özünün ofisidir. Baxın, görün. Ucuz və keyfiyyətli. Bərdə şəhərində, həmkarlar binasındadır. Kim ya öz rəsmini yaratdırmaq istəyən, buyurub gələ bilər. Buyurub gələ bilərlər. Əlaqə telefon nömrəsində qoyuruq. Bəli, gəl biləcəbilərəm. Deməli... Telman babam bir söz demək istəyir. Rusiyada da işləyirəm sənətimi. Sənətindən əlaqədar, həmi fotoda, həmi rəssamlıqda. 79-cu ildən Azərbaycana gələndən sonra burada da davam etdirirəm sənətimi. Çünki mənim xüsusi marağım var rəsm əsərlərini işləməklə. Ona görə özümlə nasıl olmayaraq mən həmişə məşğul olurum bu işlə. Əla, baba, gözəl. Sağ ol. Sağ ol, sağ ol, baba. Allah sağa dəyməsin. Çox sağ ol, sənlə bil, ay cavan olur. Kamil, sən də Allah sənə dəyməsin. Bizi elə bir rəsmiləşdirirsən də bizim bu işlərimizi canlıya yayınlar edirsən. Tamam. Tamam.